Əli Kərimli, təəccüb olaraq təhqir etdirdiyin vətəndaşlardan üzr istə. Əli Kərimli, təhqir etdirdiyin vətəndaşlarımızdan üzr istə. Əli Kərimli, təhqir etdiyin vətəndaşlarımızdan üzr istə. Əli Kərimli, təhqir etdirdiyin vətəndaşlarımızdan üzr istə. Əli Kərimli, təhqir etdirdiyin vətəndaşlarımızdan üzr istə. Əli Kərimli, təhqir etdiyin vətəndaşlarımızdan üzr istə. Əli Kərimli, təhqir etdirdiyin vətəndaşlardan üzr istə. Əli Kərimli, hər çıxışında demokratiyadan, söz azadlığından danışırsan. Amma təhqir etdiyin, təhqir elətdirdiyin insanların sayı hesabı yoxdur. Təcili şəkildə həmin insanlardan üzr istəməlisən. Əli Kərimli, təhqir etdirdiyin vətəndaşlarımızdan üzr istə. Əli Kərimli, təhqir etdiyin vətəndaşlarımızdan üzr istə. Əli Kərimli, təhqir etdirdiyin vətəndaşlardan üzr istə. Əli Kərimli, təhqir elədiyin vətəndaşların hamısından bir-bir üzr istəməlisən. Əli Kərimli, təhqir etdirdiyin vətəndaşlardan üzr istə.